50 ildən sonra Azərbaycan yenidən Beynəlxalq Astronavtika Konqresinə ev sahibliyi edir. Bu dəfə Sovet hakimiyyətinin tərkibindəki ölkədən fərqli, müstəqil, güclü dövlət Dünya Kosmik Klubunun üzvü statusunda. İlk dəfə ümummilli lider Heydər Əliyevin rəhbərliyi dövründə və onun təşəbbüsü ilə Azərbaycan Beynəlxalq Astronavtika Konqresinə ev sahibliyi edib. Sayca 24-cüsü reallaşan Konqresə dünyanın 17 ölkəsindən 1500-dən çox nümayəndə eləcə də kosmonavtlar qoşulub. Mötəbər tədbirə yenidən ev sahibliyi etmək hüququnu Bakı Beynəlxalq Astronavtika Federasiyasının Baş Assambleyasında keçirilən seçkilər zamanı qazanıb. So we're excited to be here in Baku. Bakıda 74-cü Beynəlxalq Astronavtika Konqresində iştirak etməkdən çox məmnunuq. Artıq çox aktorlu kosmos dünyasıdır. Dünyanın dörd bir yanında Azərbaycan kimi yeni yaranan kosmik güclərimiz var. İndi bizim çox fəal kommersiya aktorlarımız da var. Hətta orta məktəblər belə orbitə kubsat göndərə bilir. Bu 50 il ərzində çox böyük inkişafa nail olmuşuq. Yeri gəlmişkən, Azərbaycan 2003-cü ildən Beynəlxalq Astronavtika Federasiyasının üzvüdür. Hazırda qurum 110 ölkədən 460-dan çox üzvü öz ətrafında birləşdirir. Önümüzdəki dönəmdə uzay ekonomisi çox hızlı bir şəkildə yüksəlişini sürdürəcək. 1 trilyon dolara yaklaşacaq küresəl uzay ekonomisi. Biz Türk devletleri olaraq bundan daha büyük pay alma iddiasına sahibiz. Türkiye kendi uydularını geliştirebilen, haberleşme ve görüntüleme uydularını üretebilen bir ülke. Bu kabiliyetlerimizi kardeş ülkelerimizle, başta Azerbaycan olmak üzere diğer Türk devletleriyle de paylaşmak istiyoruz. Azerbaycan vatanımız gibi bir anlamda bütün bu yüksek teknoloji alanlarında da birlikte çalışmak, Azerbaycanlı kardeşlerimizle de çalışıyoruz. Bilimsel anlamda da işbirliği yapmak kardeşliğimiz için çok önemli olduğunu değerlendiriyorum. Tamamdır. Artıq hazırlıqlar başa çatdı. Bir neçə dəqiqədən sonra Bakıda 74-cü Beynəlxalq Astronavtika Konqresi start götürəcək. Əvvəlcə musiqili tamaşa təqdim edildi.
Sonra 1973-cü ildə Bakıda keçirilən 24-cü Beynəlxalq Astronavtika Kongresi və Azərbaycan Respublikası haqqında video çarxlar nümayiş olundu. Humans have always gazed into the sky and pondered profound questions about space and the universe. 50 years ago, Azerbaijan hosted the International Astronautical Congress under the theme Space Research, Impact on Science and Technology. Held in Baku under the initiative of national leader Heydar Aliyev, it became an open platform for over 1,500 astronautical and space researchers and astrophysicists from more than 30 countries. The Congress gave a substantial boost to the field of space research in Azerbaijan. Nothing is without reason and happens simply per chance. Behind every development stands human labor, intelligence, and foresight. The progenitor of that success, our great leader, may not be with us today, but his ideas keep leading the country he founded forward into the bright future. Geniuses who brought knowledge to life have given clues to humanity with their very existence. Azerbaijan's confident pace has turned dreams into goals and goals into reality. A new era of Azerbaijan's space industry kicked off with the signing of the space program. Sabahınız xeyir, xanımlar və cənablar. 74-cü Beynəlxalq Astronavtika Kongresinin açılış mərasiminə xoş gəlmisiniz. Bugün aparıcınız mən olacağım və mənimlə bir yerdə kosmik adı olan mənim mehriban süni intellektli tərəf müqabilim Eldir. Sonra Beynəlxalq Astronavtika Federasiyasının tanıtım video çarxı təqdim edildi. Xanımlar və cənablar, gəlin Beynəlxalq Astronavtika Federasiyasının prezidenti cənab Clay Morini salamlayaq. Təşəkkür edirəm. Zat aliləri prezident Əliyev, zat aliləri birinci vitse prezident Əliyeva, hörmətli nazirlər, səfirlər, təşkilat rəhbərləri, kosmik ictimaiyyət, mötəbər qonaqlar, sabahınız xeyir. 74-cü Beynəlxalq Astronavtika Kongresinə xoş gəlmisiniz. Və bu gözəl şəhər olan Bakıda bizimlə bir arada olduğunuz üçün çox sağ olun. Beynəlxalq Astronavtika Federasiyasının, IF-in prezidenti olaraq bu əlamətlər gündə qarşınızda çıxış etmək mənim üçün böyük şərəfdir. Beynəlxalq Astronavtika Kongresi kosmik ictimaiyyətin nümayəndələri olan hamımız üçün unikal bir hadisədir. Bir çoxlarımız işini paylaşmaq, həmkarlarımızı salamlamaq və dünyanın hər yerindən çox
çox şaxəli və entuziyazmla dolu olan cəmiyyətlə yeni əlaqələr yaratmaq üçün yalnız ilin bu vaxtı bir araya gələ bilirik. Prezident Əliyevin möhtəşəm dəstəyi olmasaydı, 50 ildən sonra Bakıya qayıda bilməyəcəkdik. Təşəkkür edirəm, cənab prezident. İndi isə bu kongresə və tədbirə davamlı dəstək olduqlarına görə tərəfdaşlarımızın adlarını qeyd etmək istəyirəm. Beynəlxalq Astronaftika Akademiyasını, Kosmos Hüququ üzrə Beynəlxalq İnstitutu və Kosmik Nəslin Məşvərə Şurasını, eyni zamanda premium sponsorumuz olan Çinin Astronaftika Cəmiyyətini, platin sponsorumuz olan Səudi Ərəbistanın Kosmik Agentliyi SpaceX-i və Türk Kosmik Agentliyini, qızılı sponsorumuz olan İsrail Aerospace Industries şirkətini və Muhammed bin Rəşid adına Kosmik Mərkəzi, gümüşü sponsorlarımız olan Airbus-ı, Axiom Space-i, Intersputnik-i, iSpace-i, Hindistanın Kosmik Tədqiqatlar Təşkilatını, Yaponiyanın Kosmik Tədqiqat Agentliyini, Northrop Grumman, Planes və VAS şirkətlərini və bürün sponsorlarımız olan Asgardian-ı, Black Sky-ı, Blue Origin-ı, JGC Korporasiyasını və Lockheed Martin Korporasiyasını qeyd etmək istəyirəm. Beynəlxalq Astronaftika Kongresinin bu buraxılışını dəstəkləyən bütün digər sponsorlara da təşəkkürümüzü bildiririk. Sizin dəyərli dəstəyiniz sayəsində Beynəlxalq Astronaftika Kongresi kimi inanılmaz tədbir hər il keçirilir. Sonda hamınıza bura gəldiyiniz üçün təşəkkürümü bildirmək istəyirəm. Bizim müəlliflərimizi, natiqlərimizi, sərgi iştirakçılarımızı, komitələrimizi nəzərdə tuturam. Onlar hamısı könüllü olaraq fəaliyyət göstərir. Hər birinizə gəldiyiniz üçün təşəkkür edirəm. Siz dünyanın ən böyük və ən çox şaxəli kosmik təşkilatı olan IF-in bir hissəsisiniz. Bayaq nümayiş olunan video çarxda gördüyünüz kimi, Federasiya 1951-ci ildə mürəkkəb geosiyasi münasibətlər dövründə təsis olunmuşdur. Federasiyanın yaradılmasında məqsəd, kosmik sahədə fəaliyyət göstərən bütün insanları birləşdirmək üçün qeyri-siyasi neytral platformanı təmin etmək idi. Bugün, 70 ildən də artıq müddətdən sonra biz yenə də mürəkkəb beynəlxalq məsələlərin şahidi oluruq. IF-in rolu isə daha da zəruri olaraq, sülhsevər əməkdaşlıq ruhunda artmaqda olan kosmik ictimaiyyəti bir araya gətirməkdir. Federasiyanın davamlı inkişaf və innovasiya tarixi var. İlkin olaraq Federasiya Parisdə 10 təşkilat tərəfindən təsis olmuşdur. Bugün IF-in dünyanın 75 ölkəsindən 468 üzvü var. Sizə hətta bir sirri də açıqlaya bilərəm. Bu həftənin sonuna kimi üzvlərimizin sayı 500-ə çatacaq. IAF qərar verənlərə fəzanın iqtisadi, sosial, siyasi və elmi dəyərini anlamağa kömək etmək üçün fəaliyyət göstərir. Kongreslər, konferanslar, nəşrlər və araşdırmalarımızla kosmik texnologiyanın gündəlik həyatımızı necə təkmilləşdirə bilməsi ilə əlaqədar biliklərə daha da dərindən yiyələnirik və onları paylaşırıq. IAF tədbirlərinin şəbəkəsi, investisiya qoluşu və innovasiyalar vasitəsilə biz dünya miqyasında olan təşkilatları əlaqə yaratmağa, əməkdaşlıq etməyə və elmi və texniki biliyi öz ölkələrində daha da inkişaf etdirməyə sövq edirik. Tədbir və fəaliyyətlərimizdə biz xüsusilə 3 mövzuyə əsas diqqət yetiririk. Mənim IAF gündəliyim bu məsələlər dayanıqlılıq, investisiya qoyuluşu və təhlükəsizlikdir. Ötən dəfə Parisdə bir araya toplandığımızdan bəri kosmos çox məşğul sahədir desəm, mübaliğəyə yol vermərəm. James Webb Space Teleskopundan möhtəşəm təsvirləri görmüşük. Çin öz orbital kosmos stansiyası olan Tiangong-un tikintisini tamamlamışdır. Hal-hazırda bu kosmik stansiya ekipajla təchiz olunaraq üzərimizdə orbitdə tam fəaliyyətdədir. NASA, ESA və onların təchizatçıları bizi aya aparacaq Artemis 1 missiyasını müvəffəqiyyətlə başa vurublar. Hindistanın Kosmik Araşdırmalar Agentliyi Chandrayaan 3-ü ayın səthinə otuzdurmuşdur. ISS kommersiya operatorları ilə üzərimizdə beynəlxalq tərəfdaşlıq apararaq müvəffəqiyyətlə fəaliyyət göstərməyə davam edir. Space Industries şirkəti bəşəriyyətin iddialı planları olan aya qayıtmaq, Marsa və ondan da o tərəfə getmək üçün texnologiyanı müvəffəqiyyətlə inkişaf etdirir. Bu sadəcə ötən ilin bir neçə əlamətdar hadisəsidir. Kosmos sahəsində çoxlu işlər görülür və bundan sonra bu sahə daha da məşğul olacaq. Bu maraqlı həftə ərzində öyrənəcəyiniz kimi bu sahə çox sürətlə irəli gedir. IAF adından bu 74-cü Beynəlxalq Astronaftika Kongresində iştirak etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Hərəkətə keçin, işinizi paylaşın, əlaqələr yaradın, həm də əylənin. Ümid edirəm ki, yerli mədəniyyətlə və Xəzər dənizinin gözəl sahilində yerləşən Bakı şəhəri ilə tanış olmaq imkanınız olacaq. İndi Çinin kosmik stansiyası olan Tiangong-dan bu xüsusi videonu sizinlə paylaşmaq istəyirəm. Buna görə Çinin Milli Kosmik Administrasiyasına, Çinin Astronavtlar Cəmiyyətinə və CMSC təşkilatına dərin təşəkkürümü bildirirəm.
74. Beynəlxalq Astronavtika Kongresinin iştirakçıları. Biz sizi Çin'in kosmik stansiyasından salamlayırıq. Mən Çin astronavtı Jing Haipeng'im. Mən Çin astronavtı Zhong Yangzhu'yam. Mən də Çin astronavtı Gu Haichoyam. Biz hal-hazırda Shenzhou kosmik gəmisinin 16-cı uçuş missiyasını həyata keçiririk. Ötən 2 il ərzində Çinin kosmik stansiyası orbit daxili konstruksiya işlərini tamamlamışdır və yeni utilizasiya və inkişaf mərhələsinə qədəm qoymuşdur. Ekipaj adından Azərbaycanın paytaxtı Bakı şəhərində Beynəlxalq Astronavtika Kongresinin uğurla təşkil edilməsi münasibətilə təbriklərimizi çatdırıram. Ötən 70 il ərzində Beynəlxalq Astronavtika Kongresi dünya miqyaslı mötəbər kosmik mütəxəssislərini davamlı olaraq bir araya gətirmişdir və burada əsas məqsəd qlobal kosmik sənayədə əlaqələri gücləndirmək və bütün bəşəriyyət naminə qətiyyətli ismarıc olan birlik, sülh və əməkdaşlığı çatdırmaqdır. Beynəlxalq Astronavtika Federasiyasının kosmik tədqiqata sadiq olan və bir olan icma daxilində dostluq üçün körpülərin aşılması kimi irsi var. Bu il sonuncu dəfə, yarım əsr bundan əvvəl, 1973-cü ildə keçirildikdən bəri Beynəlxalq Astronavtika Kongresi Bakıya qayıdır. 24-cü Beynəlxalq Astronavtika Kongresi Azərbaycanın hazırki prezidenti İlham Əliyevin atası Heydər Əliyevin rəhbərliyi dövründə müvəffəqiyyətlə Bakıda keçirilmişdir. Bu tarixi şəkildə gənc İlham Əliyev atasını kongresdə müşayiət edir və onun kosmik tədqiqat sahəsində tanınmış mütəxəssislərlə şəkli çəkilir. Azərbaycanın prezidenti İlham Əliyev 74-cü Beynəlxalq Astronavtika Kongresinin yenidən Bakıda keçirilməsi üçün mühüm dəstək göstərmişdir. Şəkildə də təsvir olunduğu kimi, insanların kosmik missiyanı irəli aparması ardıcıl nəsillər tərəfindən davamlı dəstəyi tələb edir. Bəşəriyyətin sülhü sarsılmaz təqib etmək istəyi dəyişməz qalmaqla, yarım əsrin bir anda keçməsi ilə qlobal kosmik sənayədə sürətli transformasiyalar baş vermişdir. Biz səmimi qəlbdən ümid edirik ki, iştirakçı delegatlar bir həftə boyunca davam edən tədbirdə təcrübə və informasiyanı mübadilə edəcək, tərəfləri əməkdaşlığa sövq edəcək və qlobal kosmik sənayənin genişlənməsinə şərait yaradacaqlar. Gəlin kainatı kəşf etmək və qlobal kosmik sənayənin çiçəklənməsi və tərəqqisini təşviq etmək üçün birlikdə işləyək. Gəlin, kosmosla bağlı, bəşəriyyətin gələcəyinə dair ortaq baxışın, eyni zamanda yerdə də insanlıq üçün gözəl vətənin yaradılması ideyasının irəlilədilməsi naminə səylərimizi birləşdirək. Əziz dostlar, sizə uğurlar arzulayırıq. Sağ olun. Azərbaycan Respublikasının prezidenti Zati Aliləri Cənab İlham Əliyevə kiçik bir sürprizimiz var. Onun və atasının hələ də kosmosda olan şəklini Çinin Tiangong kosmik stansiyasında uçarkən gördünüz. Bununla belə, NASA-nın böyük dəstəyi sayəsində artıq Beynəlxalq Kosmik Stansiyaya göndərilmiş və yerə qaytarılmış ikinci bir şəkildə var. Dörd digər atribut ilə birlikdə biz bunu Cənab Prezidentə təqdim edəcəyik. Hal-hazırda gördüyünüz həmin dörd atributun
təsvir idi monitorlarınızda və Zati Aliləri Cənab Prezident İlham Əliyevi səhnəyə dəvət etmək istəyirik. Please join us in welcoming the President of the Republic of Azerbaijan, His Excellency Mr. İlham Əliyev. Bir daha Zati Alinizə qonaqpərvərliyə görə təşəkkür edirəm və indi isə böyük məmnuniyyətlə sizə NASA tərəfindən bizə göndərilmiş qısa videonu təqdim etmək istəyirəm. Beynəlxalq Kosmik Stansiyadan sizi salamlayırıq. Mən NASA astronavtı Jasmine McBelliyəm. Bu da həmkarım NASA astronavtı Laurel O'Hara'dır və 7 nəfər ekipaj üzvləridir. Bu möhtəşəm orbitdə olan laboratoriyada missiyamızın erkən mərhələsindəyik və biz yer üzərindən 260 mil məsafədə uçuruq. Kosmik stansiya bəşəriyyətin vacib tədqiqat mərkəzidir və mən və ekipaj üzvlərim bütün bəşəriyyətin faydası üçün dünya səviyyəli tədqiqatla məşğuluq. Beynəlxalq Kosmik Stansiya növbəti 2 ay ərzində 2 əlamətdar hadisəni qeyd edəcək. Noyabrın 2-sində biz insanın fəzada daimi mövcudluğunun 23-cü il dönümünü qeyd edəcəyik. Dekabrın 6-sında isə Kosmik Stansiya tərəfdaşları bugün nəhəng kompleksin ilk 2 elementi olan Zarya və Unity modullarının birləşməsinin 25-ci il dönümünü qeyd edəcəklər. Ekipajımız hər gün yer kürəsində həyatı yaxşılaşdırmaq üçün birlikdə işləyən Beynəlxalq Kosmik Stansiyanı fərqləndirən xüsusiyyət olan qlobal tərəfdaşlığı təcəssüm etdirir. Bakıda bu tədbirdə iştirak edən hər birinizə məhsuldar konfransın keçirilməsini arzulayırıq. Bu gecə səmaya baxanda biz sizə əl edəcəyik. Sonra Prezident İlham Əliyev Kongresin açılış mərasimində çıxış etdi. Hörmətli Beynəlxalq Astronavtika Federasiyasının Prezidenti, hörmətli xanımlar və cənablar, əziz qonaqlar, Azərbaycana, Bakıya xoş gəlmişsiniz. 50 ildən sonra Kongres burada yenidən keçirilir. İlk olaraq Beynəlxalq Astronavtika Federasiyasına Kongresin Azərbaycanda təşkil edilməsi şərəfinə layiq görüldüyümüz üçün dərin minnətdarlığımı bildirmək istəyirəm. Eyni zamanda mütəmadi dəstəyə görə Beynəlxalq Astronavtika Akademiyasına və Kosmos Hüququ üzrə Beynəlxalq İnstitutuna təşəkkür edirəm. Belə bir mühüm qlobal tədbirə ev sahibliyi etmək bizim üçün şərəfdir. Bugün burada 100-dən artıq ölkəni təmsil edən 5000-dən çox iştirakçı var. Əminəm ki, qonaqlarımızın Kongresdəki işlərindən əlavə Azərbaycanı, onun xalqını, tarixini və mədəniyyətini daha yaxından tanımaq imkanı olacaqdır. Azərbaycan 10 ildən artıq müddət əvvəl Beynəlxalq Kosmik Klubun üzvü olub. Bugün ikisi telekommunikasiya, biri isə yer səthinin müşahidəsi peykinə malik olaraq biz Azərbaycanda kosmik sənayenin inkişafını davam etdiririk. Onu da bildirim ki, bu 3 peyk Azərbaycanlı mütəxəssislər tərəfindən idarə olunur və onlar təkcə Azərbaycan deyil, 45-dən artıq ölkəyə xidmət göstərirlər. Bakıda keçirilən bu kongres ölkəmizin kosmik sənaye, müasir texnologiya və innovasiya sektorlarının inkişafına və onun müasirləşdirilməsinə mütləq yeni kəkan verəcəkdir.
müasirləşdirmə sözü bizim gələcəklə bağlı baxışımızı, gündəliyimizi və planlarımızı səciyyələndirir. Müstəqillik dövründə Azərbaycan beynəlxalq ictimaiyyətin fəal üzvünə çevrilib. Bizim siyasətimiz hər zaman aydın, şəffaf və bir mənalı olub və dostların əldə olunması və əməkdaşlığın gücləndirilməsinə yönəlib. Beynəlxalq ictimaiyyətin fəal üzvü kimi Azərbaycan çoxsaylı siyasi, iqtisadi və regional inkişaf layihələrində iştirak edir. Dördüncü ildir ki, biz BMT-dən sonra ikinci ən böyük beynəlxalq təsisata, qoşulmama hərəkatına sədrlik edirik və belə bir təsisata sədrlik etmək şərəfinə biz 120 dövlətin yekdil qərarı ilə layiq görülmüşük. Bu, həqiqətən də Azərbaycanın geniş beynəlxalq dəstəyə malik olmasının göstəricisidir. Bununla yanaşı, bizim Avropa institutları ilə də əməkdaşlığımız uğurla inkişaf edir. Azərbaycan Avropa İttifaqının 9 üzvü ilə strateji tərəfdaşlıq haqqında bəyannamə imzalayıb. Bu, bizim xarici siyasət gündəliyimizi nümayiş etdirir. Bu, tam açıq gündəlikdir və artıq qeyd etdiyim kimi əməkdaşlığa və daha geniş regional iştirak və inklüzivliyə yönəlib. Azərbaycan iki mühüm beynəlxalq təsisatın, İslam Əməkdaşlıq Təşkilatının və Avropa Şurasının üzvüdür. Biz eyni vaxtda hər iki təşkilata üzv olan az saylı ölkələrdənik və bu iki təşkilatın 100-dən artıq üzvü var. Bu, yalnız bizim coğrafiyamız və mədəniyyətimiz deyil, həm də siyasi niyyətlərimizin göstəricisidir. Çünki Azərbaycanın Avropa və Asiya arasında yerləşməsi və iki qitəni birləşdirən təbii olaraq mədəni, nəqliyyat və hazırda iqtisadi körpü rolunu oynaması bizə regionumuzda geniş beynəlxalq əməkdaşlıq qurmaq imkanı verir. Hesab edirəm ki, dünyanın hər bir ölkəsi üçün coğrafi yerləşmə böyük əhəmiyyət kəsb edir. Bizim üçün isə coğrafiya fürsət deməkdir. Əsrlər boyu birgə yaşayış və tərəfdaşlıq tarixinə malik qonşularımız ilə yaxşı münasibətlər sayəsində biz coğrafi yerləşməyimizi müsbət ssenariyə çevirə bilmişik. Bugün biz üfüqlərimizi genişləndiririk. Biz bu mühüm beynəlxalq tədbirin keçirilməsinin bizə həvalə olunmasını, ölkəmizə olan etimadın və fəaliyyətimizə dəstəyin göstəricisi hesab edirik. Əlbəttə, qitələr arası körpü olmağımız cəmiyyətimizin inkişafında mühüm rol oynamışdır. Azərbaycan əsrlər boyu çox mədəniyyətli və çox konfessiyalı cəmiyyətə malik olub. 30 ildən artıq müstəqillik dövründə biz həyat tərzimizin bu faktorunu gücləndirmişik. Biz bunu sabitliyin, proqnozlaşdırmanın və Azərbaycanda yaşayan bütün etnik qrupların və bütün dini konfessiyaların dinç birgə yaşayışı üçün əhəmiyyətli faktor hesab edirik. Biz həqiqətən də bir ailə kimi yaşayırıq və bir sıra beynəlxalq təşkilatlar bunu qeyd edib və bu onların qərarlarında öz əksini tapıb. BMT Azərbaycanın multikulturalizmin təşviqi sahəsində səylərini tam dəstəkləyir. Yeri gəlmişkən, ölkəmizin təşəbbüsü ilə mütəmadi olaraq keçirilən Ümumdünya Mədəniyyətlər Arası Dialog Forumu müxtəlif sivilizasiyaların nümayəndələri arasında təmasların daha nəticə yönümlü olması üçün unikal platformadır. Azərbaycan 10 ildən artıq müddətdir ki, Bakı prosesinin təşəbbüskarıdır.
Tarixdə ilk dəfə idi ki, Avropa Şurası və İslam Əməkdaşlıq Təşkilatı vahid platforma çərçivəsində bir araya gətirildi və burada qlobal siyasət, mədəniyyətlər arası diyaloq və dinç inkişafa dair vacib məsələlər müzakirə edildi. Azərbaycan həmçinin dünyada ilk dəfə 19-cu əsrin ortalarında neftin hasil edildiyi ölkə kimi tanınır. O zaman dünyada neft hasilatının yarısı Azərbaycanın payına düşürdü. Bir çoxları bəlkə də bunu bilmir, ancaq 20-ci əsrin ortalarında dünyada ilk dəfə dənizdə neft məhz Azərbaycanda, Xəzər dənizində Azərbaycanlı neftçilər tərəfindən hasil edilib. Bugün müstəqil ölkə olaraq bizim təbii sərvətlərimiz xalqımızın mənafeyinə xidmət edir. Müstəqillik illərinin sürətli transformasiyası bizim təbii sərvətlərimizin düzgün istifadəsinin təzahürüdür. Neftlə zəngin olan bəzi ölkələr üçün neft bir növ lənət deməkdir. Bizim üçün isə bu, inkişaf etmək, müstəqilliyimizi gücləndirmək, milli kimliyimizi qorumaq və güclü iqtisadiyyat qurmaq üçün vasitə idi. Bugün enerji və nəqliyyat marşrutları, o cümlədən boru kəmərlərinin xəritəsinə nəzər salsanız, orada Azərbaycanın dəstəxəttini görərsiniz. Bizim təşəbbüskar olduğumuz və qonşularımız və tərəfdaşlarımızla uğurla həyata keçirdiyimiz layihələr təkcə bizim regionun enerji təhlükəsizliyinə tövbə vermir. Bugün hər kəsə məlumdur ki, enerji təhlükəsizliyi hər bir ölkənin milli təhlükəsizliyinin tərkib hissəsidir. Bugün Azərbaycan beynəlxalq bazarlarda enerji ehtiyatlarının etibarlı təchizatçısıdır və Avropa İttifaqı tərəfindən etibarlı pan-Avropa təchizatçısı hesab edilir. Lakin tərəfdaşlarımız arasında müxtəlif qitələrdə yerləşən onlarla ölkə var və bütün səylər beynəlxalq əməkdaşlığa, proqnozlaşdırmaya və eyni zamanda ölkəmizin uğurlu iqtisadi inkişafına xidmət edir. 3 il əvvəl biz təqribən 30 il ərzində pozulmuş ərazi bütövlüyümüzü bərpa etdik. Biz təcavüzdən, işğaldan və etnik təmizləmədən əziyyət çəkdik və bu, millətimiz üçün böyük faciə, böyük humanitar fəlakət idi. 90-cı illərin əvvəlində torpaqlarımız işğal altında düşəndə 1 milyondan artıq Azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşdü və o vaxt əhalimizin sayı 8 milyon idi. Bu rəqəm hər hansı ölkə ilə müqayisədə bəlkə də adam başına olan ən yüksək qaçqın sayı idi. Həmin vaxt biz çox yoxsul idik. Biz öz təbii sərvətlərimizin istismarına hələ başlamamışdıq. Açıq dənizə çıxışı olmayan ölkəmizdə hərc-mərclik hökm sürürdü və gələcək üçün perspektivlər o qədər də aydın deyildi. Lakin xalqımız güclü siyasi iradəsini nümayiş etdirdi. Biz uzun illər münaqişənin sülh yolu ilə həllini tapmağa və dinç yolla işğala son qoymağa çalışdıq. 28 il ərzində biz danışıqlar prosesinə qəti sürətdə sadiq qaldıq. Lakin əfsuslar ki, biz anladıq, bunu sülh yolu ilə etmək mümkünsüzdür. Biz özünü müdafiə hüququmuzdan istifadə etdik. Biz BMT-nin nizamnaməsinin hər ölkəyə verilən hüququndan, özünü müdafiə hüququndan istifadə etdik və 3 il əvvəl öz ərazilərimizi azad edərək işğala son qoyduq. Bir aydan da az müddət əvvəl biz ölkəmizin suverenliyini də tam şəkildə bərpa etdik. Əfsuslar olsun ki, işğala son qoymaq öhdəliyini üzərinə götürmüş beynəlxalq təşkilatlar
Hər hansı nəticə vermədi. BMT-nin Təhlükəsizlik Şurası Ermənistan qoşunlarının ərazilərimizdən dərhal və qeyd-şərtsiz çıxarılmasını tələb edən 4 qətnamə qəbul etdi. Lakin həmin qətnamələr 27 il icra olunmadı. Biz həmin qətnamələri insanlarımızın həyatını qurban verərək özümüz icra etdik. ATƏT kimi beynəlxalq təşkilatların da danışıqlarda vasitəçilik etmək mandatı var idi. Lakin nəticə sıfır oldu və Azərbaycan cəmiyyətində tam məyusluq və narazılıq yaratdı. Ərazi bütövlüyün və suverenliyin bərpasında əldə etdiyimiz təcrübə müəyyən mənada unikal oldu. Zorakılıqla üzləşdiyimiz münaqişəyə biz son qoyduq. Biz ləyaqətimizi qoruduq, ədaləti və beynəlxalq hüququ bərpa etdik. İndi isə Qafqazda sülh üçün vaxt yetişib. Bu bizim gündəliyimizdir. Gündəliyimiz Qafqazda sülhün, regionda sülhün, əməkdaşlığın qurulmasıdır və hamı üçün faydanın gətirilməsidir. Bugün biz göstəririk ki, həqiqətən müstəqil ölkə olmaq üçün güclü iqtisadiyyat lazımdır. Biz aydın şəkildə anladık ki, bütün əsas səylərimiz özünü təmin edən iqtisadiyyatın necə qurulmasına yönəldilməlidir. Yəni, biz hər hansı qlobal güc mərkəzindən və ya hər hansı maliyyə təhsilatından asılı vəziyyətə düşməyik. Biz buna nail olduq. Nəzərə alsaq ki, qonaqlarımızın əksər hissəsi Azərbaycana ilk dəfədir səfər edir, mən sizə bəzi rəqəmlərlə bağlı məlumat vermək istərdim. Hesab edirəm ki, həmin rəqəmlər Azərbaycanda son zamanlarda əldə olunmuş nailiyyətləri aydın şəkildə nümayiş etdirir. Beləliklə, son 20 il ərzində müdaxilə məhsulumuz 4 dəfə artıb, büdcə gəlirlərimiz 30 dəfədən çox artıb, xarici ticarət dövriyyəsi 10 dəfədən çox artıb. Biz birbaşa xarici borcun həcmini azalda bilmişik və hazırda o, ümumdaxilə məhsulun təqribən 10%-ni təşkil edir. 2024-cü ilin sonuna qədər planlarımıza uyğun olaraq, onun həcmi ümumdaxilə məhsulun təqribən 7-7.5%-ni təşkil edəcək. Azərbaycanın xarici valyuta ehtiyatları birbaşa xarici borcumuzu 10 dəfə üstələyir. Digər sözlə, əgər lazım gələrsə, biz bütün borclarımızı bir neçə ay ərzində ödəyə bilərik. Biz çox müsbət sərmayə mühitini, nəinki enerji, o cümlədən digər sektorlarda yarada bilmişik. Beləliklə, son 20 il ərzində sərmayələrin ümumi həcmi 300 milyard ABŞ dollarından çoxdur və onlardan 190 milyardı qeyri-enerji sektoruna yatırılmışdır. Müstəqilliyimizin əvvəlində üzləşdiyimiz ən böyük çağırışlardan biri yoxsulluq idi. 20 il əvvəl yoxsulluq şəraitində yaşayan insanların sayı 50%-ə yaxın idi. Hazırda o 5.5% təşkil edir. Və göstərir ki, hasil etdiyimiz və beynəlxalq bazarlara çıxardığımız təbii sərvətlər lazımi qaydada idarə olunub. Milli sərvətlərin bərabər paylanılması bugün beynəlxalq ekspertlər və ən vacibi isə Azərbaycan xalqı tərəfindən qeyd olunur. Bir sözlə, bütün bunlar göstərir ki, ölkə çox dayanıqlı vəziyyətdədir. Siyasi, iqtisadi və sosial sabitlik inkişafımızın mühüm meyarıdır. Çünki aydındır ki, əgər vəziyyət sabit və proqnozlaşdırılan olmasa, investorların gələrək öz kapitalını risk altına atması gözləmək olmaz. Ümid edirəm ki, qonaqlarımızın söylədiklərimi öz gözləri ilə görmək, insanlarla tanış olmaq və Azərbaycanı daha yaxşı tanımaq imkanı olacaq.
Bəli, bizim qədim tariximiz var və o, onun bir hissəsi video çarxda nümayiş etdirildi. Bizim qədim mədəniyyətimiz var, lakin müstəqil ölkə kimi biz hələ də çox gəncik. Cəmi 32 yaşımız var. Yekunda mən bir daha söyləmək istərdim ki, biz Konqresə ikinci dəfə ev sahibliyi etməkdən olduqca fərəhlənirik. Çünki qeyd edildiyi və göstərildiyi kimi, o artıq bir dəfə 1973-cü ildə təşkil olunmuşdur. 24-cü Konqres Bakıda keçirilmişdir. Mən bütün qonaqlarımıza və xüsusən də mənə əziz olan fotonu kosmosa çıxaran cəsur Çin astronavtlarına çox minnətdaram. Bu sanki onu göstərir ki, mən özüm də oradayam, sizin icmanızın bir hissəsiyəm. Əlbəttə ki, belə bir mühüm tədbirə ikinci dəfə ev sahibliyi etmək bizim üçün böyük şərəfdir və mən həmin qərarın qəbul olunmasında iştirak edən bütün şəxslərə bir daha təşəkkürümü bildirirəm. Beləliklə, Konqres ikinci dəfə Bakıda, eyni şəhərdə keçirilir. Lakin ölkə eyni deyil. Bugün həmin qlobal tədbirin ev sahibi müstəqil Azərbaycandır. Bizimlə olduğunuza görə bir daha təşəkkür edirəm və Konqresə uğurlar arzu edirəm.